أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على من لا نبي بعده أما بعد السلام عليكم ورحمة الله وبركاته Değerli أغرسلك uğursuzluk var mı diye böyle bir Çünki günümüzdə də özünə müsəlman deyib də sonra bucur müsəlmana yaraşmayan bir şeylərə inanmaq hələ də insanların qəlbində davam edir. Çünki bu elə bir mövzudur ki, tarix boyu insanlarda bu inanc olmuşdur. Ona görə soyumuzda, kökümüzdə bu inanc olubdur deyə Elə ki, biraz boşluq buraxılır tövhiddə, İslam inancında. Biraz boşluq buraxılar, buraxılmaz, insanlar yenidən başqa adın altında bu cür işlərə inanmağa başlayır. Və beləliklə də şarlatanlar həmin inanclı insanların sanki belə bələdən qurtaracaq deyə onlara başlayırlar dua yazmağa, nabiləm üzərindən əşyalar asdırmağa və yaxud da ki günləri bölürlər, bu günlər yaxşı gündür, bu günlər pis gündür. Bax, beləliklə də şeytan bir inancın altında 100 batil inancı insana təlqin edir. Ona görə də gəlin baxaq görək Allahın kitabına görə, Rasulullahın sünnəsinə görə uğursuzluq inancı varmı? nas gəlmək, uğursuzluq, düşər-düşməməzlik, bunlar varmı? Bir mənaalı şəkildə xeyr yoxdur. Bəs dəlilləri nədir? Bəli, gəlin indi dəlili ilk öncə Allahın kitabından, kitabından oxuyaq. Əl-Məidə surəsi 90-cı aya. Əuzu billahi minəş şeytanir-rəcim. يا ايها الذين امنوا انما الخمر والميسر والانساب والازلام رجس من عمل الشيطان فاجتنبوه لعلكم تفلحون اي ايمان دنلر حقيقه ده شراب قمار دشتشلر تاشلار Murdar əməldir. Şeytan əməlidir. Ondan uzaq durun ki, bəlkə xilas olasınız. Burada keçən al-azlam, yəni sizin əlinizdəki tərcümələrdə fal oxu kimi yazılır, əslində bu fal oxu nə deməkdir? Yəni fala, e, daha doğrusu uğursuzluq düşər düşməməzlik buna ərəbcə əzləm deyilir təşəumm bunlar hamısı təşəumm bölümünə aiddirlər uğursuzluğa inanmaq bölümünə aiddirlər bunun e, bizdəki nümunələri nədir nəyi nümunə gətirmək olar yəni daha yaxşı anlayaq deyə bizdə buna nə misalı var misal üçün Bir tacir alver edərkən ondan bir şey istəyəndə deyir ki, sifdə etməmişəm. Goy sifdə edim, sonra sənin borcunu qaytararam. Hə, deməli bunun inancında var ki, mən birinci qazanmalıyam ki, sonra verməliyəm, yoxsa pis olar. Bax, bu Tatayur bölümindəndir. Qədimidə ərəblərdə göyərçin quşunu niyyət eləyib göyə uçurdurdular. Göyərtsin uçmağa başladığıdan sonra sağa doğru uçsaydı onlar deyirdilər, "Hə, işimiz düz gəldi." Birdən göyərtsin sola uçsaydı deyirdilər, "A, hə, iş düz gəlmədi, nəhs gəldi. Getməyəcəyəm, etməyəcəyəm bu işi. Bax belə. Bizlər də insan bir insanla ticarət edəndə deyir ki, ə, onun əli yüngüldür. Hasan onunla süftə edirəm, mənə düşür. Və ya hətta birisi üçün deyir: "Bunun əli ağırdır. Bundan alver edəndə mənim həmin gün ticarətim pis gətirir." Və ya hətta başqa bir misal. Filənkəsi yuxuda görəndə mənim üçün yaxşı keçir. Filənkəsi görəndə pis keçir. Və ya hətta qarşımdan qara pişik keçdi, qara it keçdi. Filankəsin üzünə çıxdım. Bütün bunlar fal oxudur. Gələcəkdən xəbər verməkdir. Və ya hutdəki insanları dərəcələndirməkdir. Heç bir əlindəki qanıt olmadan, heç bir sübutun olmadan insanları dərəcələndirib özünə görə bir şey ayarlayırsan. Bu inancdır. Baxın dəyərli insanlar, bu sadə şey deyil ha. Bu inancdır. Bu inancın şəriətə görə hökmü şirkdir. Yəni sən Allah'a şərik qoşmusan bu cür düşüncəvə görə. Filankəs filankəsin üzünə çıxdı mənim üçün pis oldu. Filankəsi yuxuda görmüşəm mənim üçün pis olacaq. Halbu onun ki, Allah Subhanahu taala Yasin surəsində də buyurur ki, uğursuzluq sizin özünüzdədir özünüzdədir. Yəni içindədir. Sənin inancında yatır uğursuzluq. Sən hələ tövhidi qəbul etməmisən. Abdullah ibn Amr radiyallahu anhuma rəvayət eləyir. Rəvayəti İmam Əhməd öz Məsnəd əsərində buyurur. O belə deyir. Qalə Rasulullah sallallahu alayhi və sallam man reddetehu tayra min haje faqad ashraka kim inanca görə bir işindən qalarsa o işini görməzsə inanca görə məsələn e, yolu gedəcəkdi qabağından pişik keçdi dala qayıdır yo pis gəldi və yaxud da ki filankə çıxdı qabağıma hə qayıdır evinə ki yox biraz qalım birazdan çıxaram hə deyir kim yolunu, işini inanca görə saxlayarsa bu mənim üçün yoxsa pis olar deyə işini saxlasa o şəxs Allah'a şəriç qoşmuşdur. Özdə fakat aşraka, yəni artıq şirk etdi. Çünki bu əməl şirkdir. Həm də şirk-i akbar, şirk 2 qismdir. Böyük şirk, kiçik şirk. Bu böyük şirkə aiddir. Çünki qeyr-i beşer Allahda Allah buna yönəldə bilər. Allah bunu etməsə kimsə sənə kiminsə üzünə çıxmaqla sənə şəhr ola bilməz. Bu inanc deyil, müsəlman belə şeye inanmaz. Heç qəlbinə belə gətirməz. Qalu ya Rasulullah ma kaffaratu zalik. Sahabələr dedilər: "Ya Rasulullah, bəzən olur biz etmişik belə şeylər." Biz bunun ə, belə şey baş versə nə edək? Bax nə gözəl də sualdır bu. Sahaba verir Allahın Rəsuluna. Çünki hal-hazırda bizim özümüzdə də bunu bilsək belə bəzən şeytan hücum edir ki, insanın içindən belə bir şey keçir ki, birdən həqiqətən də mənim içində pis olar. Bax belə şey birdən sizin hər hansı birinizin xeyalından keçsə Allahın Resulü deyir: Onun cəzası budur. Qal an yəqula ahaduhum Allahumma la xeyra illa xeyruk ve la tayra illa tayruk ve la ilaha geyruk. Allahın Resulu deyir: Kim belə bir şeyə inansa, içindən keçsə, həmən desin. Mən onun arabcasını oxudum. Bunun arabca mətnini istəyən müsəlman qalasından götürə bilər və yaxud da ki zikirlər kitabı yükləsin, oradan bu bu zikri götürə bilər. E, Ərəbcə bilməyənlər ən azı Azərbaycanca bu sözü dilinə gətirsin. Azərbaycanca desin. Ey mənim Rəbbim Allah, xeyr sənin əlindədir. Səndən başqa kimsə mənə xeyir verə bilməz. Uğursuzluq səndədir. Sən uğursuzluq verməsən, kimsə mənə uğursuzluq gətirə bilməz. Nəhslik yoxdur. Səndən başqa ilah yoxdur. Bax bunu dey. Birdən xəyalından keçsə, yuxuda birini gördün və sənə deyiblər ki, filancəsin yuxuluğu yaman pisdir ha, o adamın yuxusuna girəndə pis olur. Sənin də birdən qəfilətən yuxuna girsə, içindən belə bir duyğu keçsə, həmən də Allahum uğursuzluq, düşər düşməməzlik səndədir, Allahum. Sən mənə ziyan vurmasan, kimsə mənə ziyan vura bilməz. Səndən başqa mənim ilahım yoxdur. Bax bu sözü de. Azərbaycanca, öz ana dilində, hansı dildə danışırsanssa, həmin dildə bu sözü de. Çünki sən bu sözü deməklə bir daha sübut edirsən ki, sən müsəlmansan. Ama bakmayarak diyerek ki Müslümandı bəs niye böyle düşünür? Bu düşünce değil. Bir var inanç, yani inanırsan, bir var inanmırsan ama içinde bir narahatlık yaranır, şüphe yaranır. Şüphe yaranan kimi bu sözü değil. Yavaş yavaş o şüpheler de itip gelecektir. Çünkü yanlış inanç içimize bir güne oturmayıp, Uzun illere bunu bize telgin edip bize bunu inancı canımıza otuzdurublar. Ona göre zaman zaman insan bu hatalara düşür. İmam Muslim'in sahih ilə rəvayət ettiği hadiste Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurmuştur. La adva və la tıyarata və la safara. İnfeksiya yoktur. Uğursuzluk yoktur. səfər inancı yoxdur. Burada infeksiya ayrı mövzudur deyə bu mövzun içində bunu danışmaq istəmirəm. E, yəni infeksiya, yəni xəstəliyi keçməsi. Xəstəliyi keçməsi yoxdur deyir, amma bu yoxdur o demək deyil xəstəliyi keçmir. Sadəcə olaraq Rasulullah demək istəyir ki, xəstəliyin də kökündə Allahın ol çalması durur. Bunun öz təfsiri var, ayrı mövzudur. E, yəni dərsimizə uyğun olanı danışaq. Ə, və sonra deyir uğursuzluq və səfər ayına inanmaq yoxdur. Uğursuzluq nədir? Bəyəq danışdı, bəyəqdan danışdığımız. Yəni düşər düşməməzlik yoxdur. Belə şeye inanmayın deyir və sonra səfər nədir? Səfəri daha da aydınlaşdırsın. Səfər e, İslam təqvimində ay adıdır. Muhərrəm ayından sonra gələn ayın adıdır, Səfər ayı. Qədimdə ərəblər İslamdan qabaq da belə idi. Onlar inanırdılar ki, səfər ayında toy eləməzlər. Səfər ayı düşmür. Kim səfər ayında toy eləyir, nə bilim övladı olmur kimi və yaxud da ki, ailəsi uğursuz olur. Bax, belə inanc var idi. Onlar səfər ayında xeyir iş görməzdilər. Allahın Resulü sallallahu alayhi və sallam dedi, yığıştırın bu inancı. Bu sizdə şirk, küfr dövrünüzdən qalıb. Biz artıq müsəlmanıq, belə şeylərə inanmırıq. Onun bizim xalqımızdakı variantı hansıdır, növü hansıdır? Bizdə deyirlər. May ayında toy etmə. May ayı düşmür. Ki hələ də bizdə bu inanc davam eləyir. May ayında kim evlənirsə övladı olmur kimi, ailəsində uğursuzluq olur kimi inanc. Bax görürsünüzmü? Eyni şeytandır. Xristiyan təqvimində də bir ay seçib, ərəb təqvimində də bir ay seçib özünə ki, həmin xalqları hərəsini bir ayda aldadır. Halbuki elə şey yoxdur. Deyim ki, yoxdur, bəs necə olub ki, mininlərə qalıb? Bəli, orası doğrudur. Bəs necə olur ki, xalq buna inanır? Şeytan vəsvəsə yaradır, hadisələri üst üstə qoyur. İnsan da elə bilərir ki, həqiqətən də ha, hə, bu ayda bu hadisə çox olub. Necə ki, misal üçün bir insan, Allah qorusun, hər hansı bir xəstəlikdən həkimə gedəndə, misal üçün gözündə problem var, gedib göz həkiminə. Göz həkimində orada 10-15 nəfərin növbədə görəndə düşünür ki, cemaətin hamısı göz xəstəsi imiş ki. Halbuki bundan qabaq sağlam idi. O heç inamırdı ki, kiminsə gözü ağrıyır. Heç göz ağrında heç düşünmürdü. Amma sanki göz xəstəliyinə görə həkimə getdiyinə görə, orada gözləyir və insanları görür, kimlər gəldi, kimlər getdi və gəldikdən sonra elə danışır ki, bu cemaətin hamısının gözlərində problem var imiş. Hə, bax ona həmin hadisə böyük göründü. Niyə? Göz ağrıyanları şeytan bir araya göstərdi ona. Bir arada Daha doğrusu, e, hadisə ona bir arada bir neçə göz ağrıyanı gördüyünə görə elə zənn etdi ki, hamının göz ağrıyır. Halbu ki 100 minin içində 8 nəfər, 10 nəfər olmuşunuz. Bu hamı demək deyil. Hə, indi şeytan da insanlara səfər ayında kim toy eliyib, kim boşanıbsa, kimin uşağı olmayıbsa, bir-bir oları xatırladır. Hələ bu günkü nə səfər ayı? Muhərrəm ayında evlənib də boşanan olmur? Rəbiul-əvvəl ayında evlənib boşanan olmur? Və ya xoddakı Qriqaryan təqvimini desək, yanvar ayında evlənib boşananlar olmur ki, martda, dekabrda ki, ancaq mayı. Niyə şeytan bizə öyrədir? Hə, bir ayı seçir, sonra içimizdə belə bir düşüncə bu fikir qalıbdı deyə kim may ayında evlənirsə onu izləyirik. Aha, bu evləndi, nəsə bunun da ailəsində bir şeylər baş verir. Halbu ki, əksər ailələrdə bir şeylər baş verir. Bəli, deməli belə şeyə inanmazlar dəyərli müsəlmanlar. Biz müsəlmanlıq müsəlman ki, mənim bunun üzünə çıxdım inancı yoxdur İslamda. Qabağımdan pişik keçdi, e, bitişik şalmanın altından keçdim. Pis olacaq. Süpürgə ayağıma dəydi. Pis olacaq. Sən mən yol sıxırdım, sən mənə bu sözü dedin, pis olacaq. Bütün bu şeylər Allahın əlindədir. Yəni Allah səni təsadüflərə buraxar mı? Xeyr. Allah səni idarə edir. Heç vaxt təsadüflərə buraxmaz. Və və ya xudda ki, sən hər hansı bir işə çıxdınsa, niyə elə düşünürsən ki, nə pulun varsa hamısı düz olmalıdır? Elə şey olar mı? Biz elə insan tanıyırıq mı dünyada? yaşadığı həyatda nə istəyir olur. Elə olurmu? Olmur, ey dəyərli insanlar. Olmur. Belə olsaydı, o zaman hələ həyat insanların hamısının istədiyi kimi davam edərdi. Elə həyat budur. Sən niyyətin olur, biri alınır, biri alınmır. İş görürsən, gah xeyir qazanırsan, gah zərər qazanırsan. Hamısı mümkündür. Yetər ki, ibrət götür bu işlərdən. Çünki sənin çıxdığın o yolda uğursuzluq sənin məhvin demək deyil. Sənin praktikandır. Praktika götür. Praktika çıxardı. Nəticə çıxardı işdən ki, hə mən bir dəfə bu cür getdim, alınmadı. Hə növbəti dəfə növ növü dəyiş, yönü dəyiş, metodunu dəyiş. Və bax beləcə insan praktikası artır, müxtələşir və özündən gənclərə öyrədir. Deyir ki, mən də sənin vaxtında gənc ikən belə-belə etmişəm, zərərini çəkmişəm. Etmə övladım, çəkmə siqaret. Etmə narkotika. Biz də gənc olmuşuq. Biz etdik, belə oldu. Bax, belə-belə misallarla özündən qabaqdakılar, özündən sonra gələnlərə praktikanı öyrədir. Biz başımıza başımıza gələn hadisələrdən ibrət götürsək, bizdən sonra gələnlər həmin xətaya düşməsin, başa salarız. Yoxsa sən inansan ki, bu uğursuzluqdur, o zaman bizdən sonrakilər də bu işdən e, təsadüflərə buraxmayacaq. E, daha doğrusu təsadüflərə buraxacaq işini. E, i̇şini görəcək. Xeyr olsa oldu, olmasa uğursuzluq olacaq. Elə şeymi olar? Xeyr. Uğursuzluq inancı İslamda yoxdur. Bu həm də şirktir. Kim inansa ki, e, mən filankəsi görəndə qarşıma çıxanda işim pis gətirir. Bu şirk-i akbardır. Böyük şirk bölümünə daxildir. Yəni Allaha şərik qoşmusan. Tövbe etməsə qiyamət günü ağır hesabı vardır. Yox, əgər buna inanmır, inanmır, amma həmin işi də görmür. Məsələn, filankəslə üzbəyis çıxanda e, o işi görmür, amma bilir ki bu iş düz deyil. Sadəcə olaraq Məndən qabaqdakılar buna inanıb, e, mən də qoy may ayında toy eləməyim. İnanmır, bilir may ayında toy eləsəm mənə bir şey olmayacaq, amma yenə də ehtiyatı əlindən vermir, toy etmir. O da şirktdir, amma kiçik növündəndir. Yəni insanı dindən çıxartmır. Çünki inanmır, amma şübhə qalıb içində. Bax şübhəni çıxart Çünki yenə də şirkdəsən, sadəcə olaraq kiçik şirkdəsan. Kiçik şirkdə də kiçik deməklə deyil, kiçiklər yığılır, bir dağ əmələ gəlir. Allah qorusun. Bəli, dəyərli müsəlmanlar, gəlin müsəlman olaq. İslamı Allahın qoyduğu şərtlər çərçivəsində yaşayaq. Şeytanın bizə öyrətdiyi işlərlə deyil. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətu.